Mən 15 yaşımda, 20 yaşımda elə bilirdim ki, 40 qocalıqdır. 50-yə çatıram. Ancaq başımda uşaqlıq havası hələ qalıbdır. Elə bildin əndi, çiynimdə çanta, qorğa yeyə-yeyə dərsə getdiyim. Elə bildin əndi, o qamış hatta, nəzil qamçı vurub at çərtdiyim. Hiss edə bilmirəm yaşımı neylim. Ürək o ürəkdir, həvəs o həvəs. Gah arana düşür, gah dağa meylim. Nədir könlümdəki bu duyğular bəs? Elə bildünənin uşağıyam mən. Bu eşqə həvəsə bəzən gülürəm, ancaq qınamıram özümü bəzən. Axı nə yatdım ki, nə yuxu görəm? Gənclikdən əlimiz üzülən kimi, dünyadan dörd əllə yapışırıq biz. Yaşımız ötdüyücə ağaclar kimi dərinə işləyir rişələrimiz. Odur, bax, həyətdə qopub vəlvələ. Uşaqlar oynaşır, dırmaşır dama. Mən də onlar ilə tutub ələlə qaçmaq istəyirəm uşaqlığıma. İstərəm gizlən paç oynayım yenə. Başıma götürüb çölü, çəməni. Elə gizlənim ki, düşü bizimə heç tapa bilməsin qocalıq məni. Ancaq yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə, bayırda tövşüyəndə mən sanıram yoxuşdu, daşdı günahkar. Yolda balalardan dala qalanda nə eləsin bu yoxuş, bu daş bilmirəm. Ancaq gözəlliyə heyran olanda özümü oğlumla həm yaş bilirəm. Ancaq gözəlliyə heyran olanda özümü oğlumla həm yaş bilirəm. Bəxtiyar Vəhabzadə.